Ömür başdan başa, beşikdən qəbrə, həyat sevinci, qəmi deyilmi? Ölüm bir ömürlük istirabların, ağrının, acının cəmi deyilmi? Mənəvi dünyaya qalxıb ucalmaq, qanatlı duyğuya qismətdir ancaq. Belə isə, ömürdən gündən kəm almaq, hər kəsin arzusu kamı deyilmi? Keçir məqamlar da gündə yüzəldən, hansı gizli əldir pozan düzəldən, sənin güvəndiyin dünya zəldən əkilən, biçilən zəmi deyilmi? Ayaqlar altında yer oldu tapdaq, sirrini məğzini bilmədi ancaq. Tapdıq etdiyimiz bu qara tapaq, əbədi mənzilin damı deyilmi? Damımız üstündə gəzər, hey gəzər, hərə ürəyincə bir mənzil bəzər. Torpağı sarmaqdan etmədik həzər, bu da ağlımızın kəmi deyilmi? Ötəri mənzilində qədər hökm edər. Kimimiz bal içər, kimimiz zəhər. Əbədi mənzildə hamı, bir nəfər, bir nəfər özü də hamı deyilmi? Vaxtın dəyirmanında daş əridi, qum oldu. Tarixə atdığımız qayıtdı, lüzum oldu. Dünənin həqiqəti bugün tərs yozum oldu. Niyə də yozulmasın, axı dünya fırlanır. Çox oğlaqlar içində, çox oğları ovladım. Aşıb daşan arzumu mən artıq çilovladım. Mən atamı ötmüşəm, məni ötür evladım. Bu belə də olmalı, axı dünya fırlanır. Dünən düz sandığımı, bugün əyri sanıram. Bəzən olur, özümdən özüm oğurlanıram. Hər il başqa arzunun başına fırlanıram. Niyə də fırlanmayım? Axı dünya fırlanır. Çox əyilən görmüşəm əyilməyən başları. Sular duruldu, gördük dibindəki daşları. Ünvan mı dəyişdi dünənin alqışları? Niyə də dəyişməsin? Axı dünya fırlanır. Necə dönür bu dövran, necə dönür bu gərdiş? Tazlarım üstünə dovşanlar da gülərmiş. Dünya bina olandan hər şey dəyişilərmiş. Dəyişməsin, neynəsin? Axı dünya fırlanır. Bir atəşə tutuşdum, min atəşə yanmadım. Bütlər gəldi və getdi, birinə inanmadım. Niyə inanmalıydım? Axı dünya fırlanır. Fırlandıqca bu dünya yox da dönüb var olur. Quruyan çeşmələrdən sular yenə car olur. Bu dünyanın xeyri də, şəri də təkrar olur. Niyə təkrar olmasın? Axı dünya fırlanır. Min min illər bu dünya beləcə fırlansa da, bir yuvanın bülbülü min budağa qonsa da, aylar, illər, fəsillər bir-birini dansa da, dəyişməzdir əqidən, çox da dünya fırlanır. Nə qədər istəyirsə, min o qədər fırlana. Qarşıma gəh şər çıxa, gəh xeyir dığırlana. Çərxi fələk istəyir lap dolana tərsinə. Əqidəmi heç nəyə, dəyişmərəm mən yenə.